Əmək məzuniyyətinin hesablanması üçün istifadə olunan orta aylıq əmək haqqı üzrə nəzərə alınan və alınmayan ödənişlər mövcuddur. Mövzunu ixtisas ekspert Anar Bayramov şərh edib. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 25 avqust 1999-cu il tarixli 137 nömrəli qərarında məzuniyyət vaxtı üçün orta aylıq əməlin hesablanması zamanı nəzərə alınan və alınmayan ödənişlərin geniş siyası verilib. Aktual hallar üzrə nəzərə alınan və alınmayan ödənişləri misal üzərində nəzərdən keçirək. Tutaq ki A MMC-nin işçinin əvvəlki 12 ayda qazancı aşağıdakı gərillərdən formalaşıb. Məcziat haqqının hesablanması zamanı bu gərillər Nazirlər Kabineti tərəfindən müəyyənləşdirilmiş siyasiyə əsasən 1. işçinin əmək haqqı 3000 manat olub nəzərə alınır. 2. işçiyə son 2 ayda işdəki müsbət göstəricilərinə əsasən 400 manat mükafat hesablanır. Hesaplanıb nəzərə alınır. 3. işçiyə ad günü münasibəti ilə 100 manat mükafat hesablanıb nəzərə alınmır. 4. Əlavə iş saatına görə 250 manat əmək haqqı hesablanıb. Nəzərə alınır. 5. Əmək qabiliyyətinin müvəqqəti itməyə görə işə götürən və Dövlət Sosial Müdafiə Fondu tərəfindən 220 manat müavinət hesablanıb. Nəzərə alınır. 6. İşçiyə hamiləliyə və doğuma görə 800 manat müavinət hesablanıb. Nəzərə alınır. 7. İstifadə edilməmiş əmək məzuniyyətinə görə 450 manat kompensasiya hesablanıb. Nəzərə alınmır. 8. 180 manat maddi yardım hesablandı nəzərə alınmır. 9. Peşə bayramı münasibəti ilə 100 manat mükafat hesablanıb. nəzərə alınmır. 10. İşçiyə 300 manat kirayə xərci hesablanıb. nəzərə alınmır. 11. İşçiyə 250 manat əzamiyə xərci hesablanıb. nəzərə alınmır. 12. İstirahət günü işə çıxmağa görə 80 manat hesablanıb. nəzərə alınır. 13. Müvəqqəti əvəz etməyə görə 120 manat hesablanıb. nəzərə alınır. 14. Fəxrə də görə 75 manat hesablanıb. nəzərə alınır. 15. Mülki hüquqi müqavilələr üzrə işlərin yerinə yetirilməsinə görə 1200 manat hesablanıb, nəzərə alınır. 16. İşçiyə 180 manat məzuniyyət haqqı hesablanıb, nəzərə alınır.